Məhkəmə onun Türkiyəni tərk etməsinə qoyulan qadağanı da ləğv edib. Qeyd edir ki, Andrew Branson 2016-cı ilin iyulun 15-də Türkiyədə dövlət çevrilməsinə cəhddə iştirak etməkdə, terrorçu FETO və PKK qruplaşmaları ilə birlikdə fəaliyyət göstərməkdə ittiham olunub. Günahı tam sübuta yetiriləcəyi təqdirdə Bransonu 35 il azadlıqdan məhrum etmə cəzası gözləyirdi. Keçiş Andrew Branson artıq vətəninə yola düşüb. Bu barədə NTV telekanalı məlumat yayıb. Bildirilir ki, o İzmir hava limanından təyyarə ilə ten uçub. Amerika prezidenti Donald Tramp da məsələyə münasibət bildirərək deyib ki, Keşiş Endrey Bransonla bağlı məsələ üzrə çox gərgin işlədik. Fikrim Rahib Bransonun yanındadır. Onun üçün dua edirəm. Onun tezliklə sağ-salamat evinə qayıdacağını ümidvaram deyə Tramp əlavə edib. Amerika'nın Cumhuriyetçi Senatörü Lindsey Graham isə Fethullahçı terror təşkilatının lideri Fethullah Gülən'in fəaliyyətinin araşdırıldığını söyləyib. Bu barədə Türkiyə mətbuatı xəbər verib. Məlumata görə FETO rəhbəri Gülənlə bağlı sorğu aparıldığını bəyan edən senatoru nəticənin necə olacağını səbirsizliklə gözlədiklərini bildirib. Qeyd etdik ki, Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu Amerikanın Dövlət Katibi Mike Pompeo ilə bir neçə ay əvvəlki görüşündə Fethullahçı terror təşkilatının lideri Fethullah Gülən'in Türkiyəyə təhfil verilməsini Digər məsələləri müzakirə ediblər.